Qərbi Azərbaycanlıların real həyat hekayələrinin məcmuəsi son tarixi mənbələrin təbliğatına qarşı Azərbaycan Respublikasının Gənclər Fondu 2025-2026-cı il müsahibim Aliyev demək İbrahim Abbasoğlu 1933-cü ildə Pənbək kəndində anadan olub və 1965-ci ildə Basakicə rayonunun Dərə kəndində məskunlaşıb. Bugünkü müsahibim Basakicə rayonunun Dərə kəndinin ən qocaman ailələrindən biri olan, həyat yoldaşı Basakicə rayonunun Dərə kəndindən demək Hamayl Abbasova Hamayl Əli qızı özü Basakicə rayonunun Dərə kəndində 1933-cü ildə anadan olub və demək İrbaham dayı ilə bərabər ailə həyatı qurublar. 1957-ci ildə ailə qurublar. Bizim də Basakicə rayonunun Dərə kəndinin ən qocaman sakinlərindəndirlər ki, ailə həyatı cütlük bərabər yaşayırlar. Demək 68 illik ailə həyatları var. Bugün İrbaham dayı, canınız ağrımasın. Bir zəhmət özünüz haqqında bir qısa məlumat verərdiniz. Siz kimsiniz? Nə işlə məşğul olmusunuz? Və Basakicə rayonunun Dərə kəndində necə məskunlaşmısınız? Mən uşaq vaxtından elə qalxandan oxumağa qaçmadıq. Oxumağa biz kəlarlıq elədik. Oxumadıq, amban, duda suda. Nə bilim qoyun etdik, quzu etdik, nə bilim mən mal etdik. Belə hökumətin zadında bax belə hərəkət elədi özüm üstünə. Ondan sonra da hökumət gəldi. Hökumət neçənci ildə gəldi? Yadına gəlirmi? Yox, yadıma gəl. Mən bilirsənmi, fikirliyim bu saat başım sağ olsun Allah. Heç dünyə heç zadında deyil ki, hansı vaxt olub, hansı vaxtı deyil. Elə zadına gedib. Ondan sonra da gəldik bu hökumətdən də nə bilim getdik Qazaxıstana, nə bilim Özbəkistana, nə bilim mən... Özbəkistana, Qazaxıstana getməyinizin səbəbi nə idi? Öz kəndinizdə pul qazana bilməmək idi, yoxsa... Yavaş, onda çörək azdı. Niyə? Ermənilər ona imkan vermirdi qazanmağa? Ermənilər yox, onu hökumət zad eləyirdi. Hökumət yenicə zaddan düşmüşdü. Demək, Sovet hakimiyyəti qurulmuşdu 22-ci ildə. Onu ilə bağlı... Onun zadında, hökumətin zadında aclıqdır. Beləli döydü, beləli bolluq döydü, beləli varlıq döydü ki, deyəsənə ki, gedək, bunu eylək gəlir. Onun yedirdik. İrbaham da, ailədə neçə uşaq idiniz? Ailədə bircə mənim bir anamdı, bircə dədəm idi. Bir də bir qardaşım vardı. Əsgərlikdən dədəm gələndən sonra olmuşdu. Qalanı qırılmışdı. Bacınız yox idi? Bacımız da vardı, hamısı da vardı, qırıldı, hamısı getdi. Neçənci ildə demək ailə qurdun? Onu bilənmərəm, neçənci ildə qurdum. Çünki böyük qızınızın demək 58-ci ildəndir, belə hesab edirəm ki, 57-ci ildə ailə qurmusunuz. Elə oldu. 3 il mən əsgərlikdə qaldım, 3 il 6 ay. Ondan sonra, gələndən sonra evləndim. Öylənəndən sonra da mən də getdim bu dərədə. Bunlarla qohumuduq. Bunlara getdik, onlarla getdik, orada da biraz da oldu. Ondan sonra da öyləndim bununla. İrbaham dayı, lap gözəl. Gəldim dərəyə. Neçə evladın var İrbaham dayı? Neçə evladın var? Evladım 7'dir. Belə 6'dır. 6 evladım var. Demək 6 evladım var. İrbaham dayı, bir sual verim. Siz bu Qərbi Azərbaycanda yaşayanda, yəni bu Dərə kəndində yaşayanda, siz bu 1905-ci ildə ermənilər tərəfindən soyqırım aparıldı. O soyqırım haqqında 1905-1918-ci ildə o haqqda bir məlumatınız varmı? Yox.
Heç bir məlumatınız yoxdur. Ha, məlumat olardı. Əmindəki məlumatı toplayıb gərək onu zad eləyib. Qonşularınızın arasında ermənilər var idimi? Qonşularla, ermənilərlə əlaqə? Yox, bizdə qonşularımızla biz aralıydıq. Aha. Gərək bəri baxırsan amma Basar keçərdən bəri bütün hamısı müsəlman idi, kənd idi. Aha. Elə o kəndinə də zad eylədik, gəldik. Axır gəldik, bax bu yerə çatdıq. 1988-ci ildə qədər ermənilərlə münasibətiniz necədir? Siz deyirsiniz kolxozda işləmisiniz. Siz kolxozda əməkdar çoban kimi olmusunuz. Siz yəqin ki orderlər falanlar almısınızmı? Fəxri fərmanlar zat veriblərmi sizə əməyinizin qarşılığına? Vermişdilər. Kimə mükafat verdilər, kimə belə elədilər. Onu həmişə obyektiv verirdilər, yoxsa ancaq erməni əsilli insanlara daha çox verirdilər, nəinki sizə? Yox, erməni zadı yoxdur. Onda da bir yana yoxdur. Hökumət nə eyləsəydi oydu. Aha. Stalin da qoymazdı ki, bu belə işdi, ya bu belədir. Qonaq gələndə qablar carlanırdı. Onlar qonaq gələndə bizim kəndə zada erməni ilə onun qabı həmişə salavatlanardı ki, erməni mundardı. Yaxşı, ermənilər Azərbaycanlılara, sizlərə təhqiramiz söz, erməni qarşıdır. təhqiramiz sözlər deyəndə hansı sözlər işlədirdilər? Məsələn, eşidibsinizmi dava eləyən, sizə qarşı təhqir Türk gəldi, Türk getdi, Türk gəldi. Bizə Türk deyirdilər da. Onu niyə deyirdi? Ona niyə Türk deyir? Niyə məhz Türk deyirdilər sizə? Bizə Türk deyirdilər o vaxtı erməni-müsəlman davası düşür. 1905-ci il. Onu yavaş ondan da deyilib, bir darlıq varmış. Aha. Böyük darlıq. O darlığa getirib bunu Müslümanı öldürən vaxtı. Aha. Öldürəndən sonra da erməni deyib durmaq da yoxdur. Qırvaxan. O erməni deyib gedib qıracaq. Oradan qovalaya gətirib o darlığa doldururlar. Aha. Oradan hamısını gülləyə qoyma deyiblər, hamısını. And içir ki, meydi zadın üzündə aparırdı. Qanın üzündəydi. Ermənilər, Azərbaycanlıları. Yox, erməni. Erməni Azərbaycanlıları qırıb. Erməni yox, Müslüman erməni qırıb. Oha canım. O darlıqda qırıb, ondan sonra da su kimi də gedib, aparıb gedib. O bəlkə əksinə olub. Ermənilər Azərbaycanlıları qırıb. Ermənilər müsəlmanları qırıblar. Sən yanlış dedin. Yəni ermənilər Azərbaycanlıları qırıb o darlıqda. Yox, qırmayıb. Onu maneələr eşitməmişəm, beləlik. Mən beləlik eşitmişəm, erməni qırıb orada. Erməni qırıblar, ondan sonra da zad ediblər. Ondan sonra da Stalin bu zaten. Bu Stalinin vaxtında. Sovet hökuməti deyilir. Ondan sonra deyil, kim deyil. Əgər ki, erməni, müsəlman, ban danışdı, onu sırada götürürdü. Yəni ermənilərlə müsəlmanlar bir-birinə qarşı hər hansı bir şey eləyə bilməzdi. Elə bilməz. Stalin icazə vermirdi. Eylən kimi qırırdı. Stalin qırırdı. Bəs necə oldu ki, 1988-ci ildə siz 88-ci ildə qaçanda evinizdən əşyalarınızı, veşinizi götürdünüzmü? Götürə bildinizmi? Yox, elə əşya götürmədik. Elə əşya götürsəydik, sözün gəlimi, belə aclıq olmazdı, belə eləməzdi. Aclıq göz çıxardırdı. Zatdan əsərlikdən gəlmişdi biri. Zat düşmüşdü. Neydi? Zat. Didərci? Yox, zat düşmüşdü.
O deyirdi ki, mən gəlib çatıb, buna yox, bundan da dedim. Obuskaya geldi. Onu da deyiləndə, deyirdi, biz orada olanda beləli haqq hesab yoxdu, beləli zat yoxdu. Qabaqdan yoxmuş. Aha. Daldan bu başlayır, daldan qırmağa çalışır. Erməni. Aha. Erməni Azərbaycanlıları Hə, Azərbaycanlar. Bax ondan sonra da bax. İrfan da Dərə kəndində siz rastlaşmışdınızmı ki, ermənilər kiməsə hücum eləsin, kimisə qırsın, kiməsə belə nətər deyim, pis münasibət göstərsin? Yox, elə şey yox. Görmədiniz. Görmədim. Yaxşı, siz kənddən çıxanda 1988-ci ildə necə çıxdınız? Hər hansı bir fəsadlarla rastlaşdınızmı? Onda da birisini damları götürdü, damları da deyildi. Onda hökumət daha düşürdü. Başa düşürdü. Bizdə gedən vardı. Ondan düşürdü. Ondan sonra da zad eyləmədilər. Ondan sonra düşdü alacaqlıq. Da başını saxlasın. Ondan sonra əskər gətirirdi. Aparırdılar, getirirdiler. Ondan sonra da əskər buraya geldik. Kaçtık oradan ermeniler zad eyləndə. Erməni kəndi. Erməni birbirinin dalında dururdu. Müslüman durmur da kişi. Müslüman həmişə qırağa çəkilir. Daha Müslüman demeyirdi ki qıraq ya qırdıraq. Erməni bir gün erməninin haqçıqları gedir. Bizim haqçıqlarla orada danışır. Danışanda bir erməni, qoca erməni oradan çıxır. Gəlir deyir, Türk'tür bunlar, deyib, Ay Türk belə elədi, ay Türk. Ondan sonra o kızlar deyib ki, erməni kızlar. Deyib, daha pohmu yeme. Bunu eyleyip beləli alacaqlı salıbsınız, on sonra bax beləli qırılır. Başa düşdü mü? Ondan sonra daha qırğın olmayıb, ondan sonra da hər bir dərə idi. Bax kimi bu kəndiydi, kimi o kəndiydi, kimi o kənd. Müslümana da Azərbaycan idi. Da orada adam qalmır. Ondan sonra da gəldik, bu döndü beləli çıxdıq. Şükür Allah'a, hələ ki çörəyimiz var, hələ ki yeyirik, hələ ki zad edirik. Hələ ki bu saat zad olur, yaşayırıq. Bir şey soruşum. İndi Allah qoysa, inşallah Göyçəyə qayıtmaq istəyirsənmi? Bu saat qayıdarım. Əgər Göyçə, əgər zad edib, alsa, orada salda saxlayacaq. Da bizi qoymayacaq orada qırılmağa. Erməni harda tutdu? Elə bir düşmanlı tutdu. Düşmanlı. Orada qırmağa çalışıyor. O nə tər qoyunun içine canavar düşər ki, qoyunu qıra, eləcə qırmağa çalışır. Ona görə deməyir ki, deyir, bu da adamdır, sən də adamsın. Nəyə qırırsan bunu? Biri eləni gətirib zadın içine bir vanlanı belə qurbanın içine doldurup adamı, Müslümanı, uşaqlı oraya doldurup xaricdən adam getirirlər ki, o qalan adamları, küçdə qalan adamları tuta paralar. Çıxarda paralar. Onda gəlib ki, biri tonun yanından əlçəkmir. Onlardan. İlk gəlib düz həmən qurbanı yanına. Bunlar yer gezəndə bu durbiyə hərrənib it. Dörd yanına hərrənib qayıdıb. Deyib bunu açın görək, bu durbada nə var? Bu it bunu hərrənirdi. O da it adamçıl itidir. Adama zadadır. Oraya açırlar ki, uşağı oraya doldurup hamısını qırıblar. Deyib, hələ indiyəcə siz qırılasıydınız. İndiyəcə siz qalmamalıydınız. Amma nəyə qırırsan? Apar ged işlət, apar ged bir yerdə saxla, bir yerdə adam qayıb, ya bir yerdə zad eylə. Bunu nəyə qırırsan, belə?
Ondan sonra onlar da çəkilib gedim. Ondan sonra bax beləli başlanıb qoyma. Bax beləli dəlib. İnşallah. Axır gəldik bu yerə. Ay, İnşallah Allah qoysa Ervan da arzunuza çatarıq. İnşallah bərabər gedərik Amin, Göyçəyə. amin. Uşaqlar, nəvələrlə, nəticələri ilə. Hə. Çox sağ ol, var ol. Sağ olsun, belə nəsiləcəniz, belə nəvələrimlə, belə Hə, inşallah, inşallah. oğlumla, qızımla. Bax belə sizi kimi zatlarla da biz yaşayırıq. Neçə ki ömrümüz var. Ömrümüzdə olmayandan sonra çıxıb gedəcək. Hamı Hə, gedəcək. çox sağ ol. Allah var eləsin. Allah var eləsin, sağ olun. Sağ ol. Çox sağ olun, xoş gəldiniz.